uçan naməlum obyekt yoxsa hərbi texnika? Real görüntülər dünyanı şoka salıb. Kadrlar Səudiyyə Ərəbistanındandı. Səhraya uçan naməlum obyekt enib. UNO-nun qapıları açılır və kimsə yerə inir. Sonra qapısı bağlanır və aparat sürətlə havaya qalxır. Bir müddət sonra isə aparatdan düşən canlı ya da adam lazerlə havaya çəkilir. Kadrlar sakinlər tərəfindən lentə alınıb və internetə yüklənib. Videodan bəlli olur ki, insanlar gördükləri mənzərədən heyrətlənirlər. Bəziləri hətta baş verənləri Allahu Əkbər sədaları ilə izləyirlər. Aparatın həqiqətən yad planetlərə məxsus olduğu, yoxsa hərbi məqsədli ya da montaj olduğu məlum deyil.